Adın nedir? Adım Farah'dır. Eğer başka bir adama desen, bak onda özünü de, oğlunu da koruyabilmeyeceksen. Bir de belə mərhəmətli olmayacağım. Mənə nə istəyirsən elə, amma oğluma toxunma. Ana, otağında kimsə var? Kerim! Oğlunun xəstəliyi nədir? O ağır xəstədir. Anadan gəlmə, immun sistemi çox zəifdir. Bu qardaş kimdir? Kerim, gedirik oğlum. Amma biraz tez hazırlaşmalısan. Oğlunu təhlükəyə sən atmışsan. Onu sonradan zibil torbası kimi getirib buradırlar. Sonuncu dayanacaqdı. Ana! Anama toxunma! Kerim, Türkiyənin məşhur serialı. İnsan heç cür taleyinə qaça bilməz, düzdür? Adım Farah. Tezliklə Ayırbədə.